Biz aslında sesçi zamanı, hiçbir ayrı sesçiliği, Azerbaycan'ın fon bölgesi, o bölgesi, bu bölgesi eləməmiyik. Biz dövlətimizin gələcəyini düşünməliyik. Biz millətimizin, xalqımızın gələcəyini düşünməliyik. Bizim Azərbaycan xalqının çox böyük problemləri var. Çox ciddi problemləri var. Yəni bu günləri cəmiyyətdə çox cızlaşma gedir. Yəni hətta məhəllə söhbəti gedir ki, hansı rayonundansan, filan rayonundan, hansı küçədənsən, hansı kənddənsən, ona qədər yəni bizdə kiçilmə gedir. Bu çox böyük bir səhvdir. Millətimizin böyük bir səhvidir. Yəni xalq bütövləşməlidir. Əgər bu xalq, bu millət nəyəsə nail olmaq istəyirsə, qələbə əldə eləmək istəyirsə, gələcəkdə ermənilərin belə deyək də hərbi prinsiplərlə başını əzib öz qədim torpaqlarını bərpa eləmək istəyirsə, geri qaytarmaq istəyirsə və bir 3 milyon da deyil, bəlkə dedim ki 1.5 milyon erməni var. Bu boyda 80 milyon türk oradadır. 30 milyon, 40 milyon Cənubi Azərbaycandadır, bir 10 milyon buradadır. Ümumi götürəndə 120 milyon belə götürür. 130 milyon türk dünyası 1 milyon ya mən hələ bu regiondan danışıram. Hələ mən Manqolustan, Tatarstan, Orta Asiyanı nəzərdə tutmuram. Çində 50 milyon nəzərdə tutmuram. Yəni mən bu Qafqaza yaxın olan əraziləri nəzərdə tuturam ki, buyurun. Bu qədər Hindistana qədər bir territoriyamız. Böyük bir millət cılız, belə deyək ki, satqın heç bir millət də demək olmaz. Onun əlində aciz qalıb. Mən də Qarabağ qaziyəm. Biz 92-ci ildə torpaqlarımızı müdafiə eləmək üçün, millətimizi müdafiə eləmək üçün ürəklə erməni ilə gedib savaşmışıq. 94-cü ilin may ayına qədər, atəşkəsə qədər. Yəni, burada seçmək bəzən, mən üzr istəyirəm, bəlkə də biraz çox danışıram. Deyir ki, saxtakarlıq var. Deyir ki, seçki düzgün getmir. Niyə düzgün getmir? Çünki hər bir seçici öz bülteninə sahib çıxmır. Mübarizə, öz səsinə sahib çıxmır, mübarizə aparmır. Və bu günləri Fuad müəllim kimi gözəl insanları, vətənpərvər, hansı ki Moskvada yaşadığı bir dövrdə işi var, gücü var, ailəsi, yəni bu da öz şəxsi mənafi baxımından çıxış eləyərdi, öz maraqlarını güdərdi və heç özünü o təhlükəyə salmazdı, ermənilərlə üz-üzə gəlməzdi və yaxud digər hərəkətlər eləməzdi. Ancaq bu insan, yəni bir var ki insanı tərifləyirsən, boş yerə, bir də var ki insan layiq olduğunu deyirsən. Yəni Fuad müəllim layiqli Azərbaycan vətəndaşıdır. Fuad müəllim Moskvada yaşaya-yaşaya Azərbaycanın ürəyi Azərbaycanla döyünürdü. Türk aləmindən döyünürdü. İslam aləmindən döyünürdü. Yəni orada siz fikir verirdiniz bütün verilişlərdə Türkiyənin Rusiyanın arasını vurmaq, Azərbaycanı aşağılamaq, aşağılamaq prinsiplərindən çıxış edirlər. Rus mediasını ermənilər ələ alırlar. Özünüz görürsünüz. Elə bir veriliş yoxdur ki, orada 3-4 dənə erməni iştirak eləməz. Gör, kiçik bir, bəlkə də deyim ki, xalq da deyil, köçəli bir nə bilim nədir, toplum bu boyda Azərbaycana, bu boyda Türk dünyasına meydandır. Niyə? Çünki birliyimiz yox. Niyə? Çünki bizi aparacaq savadlı, yetişmiş, formalaşmış, millətin dövlətini sevən, belə deyək ki, idarə etmə yox. Qadr yox. Qadr çoxdur. Ancaq onu üzə çıxarıb, onu... İndi Fuad müəllimə bir səs verməliyik ki, bu Milli Məclisdə otursun. Mən, məsəl üçün, bir müraciətim olanda, digər vətəndaşın bir problemi olanda çıxsın, Fuad müəllim onun hüququnu qorusun. Bu günləri, mən fikir verirəm, əksər seçicilər maraq güdürlər. Məsəl üçün, o, nə bilim kiməsə 1 kilo ət, nə bilim kiməsə 20 manat kimisə deyək. Onunla biz hara gedirik? Dünənlər bir yoldaşına söhbət edirəm, deyir, bu bikleti vermək əvəzinə məsəl üçün filan bir çox pesok gətirərdim də. Bu düşüncələ biz hesaba gedib çıxa bilmərik. Ona görə də mən hər bir kəsi çağırıram Fuad müəllim kimi qeyrətli Azərbaycan evladına səs verəsiniz. Hər bir də təşəkkür edirəm. Çox sağ olun.